Demokrit böyle bir şey diyor. Deyir ki, bütün cisimler özünə məxsus kiçik parçalardan ibarət. Hansı o parçaları da bölə bilməliyik. Məsələn, kobud dediyimdə, deyir ki, biz bir almanı iki yerə bölə bilirik, tabi bölə bilirik. Bu deməli bölünəndir. Sonra həmin o para almanı iki yerə bölə bilirikmi? Tabi bölə bilirik. Bu da bölünəndir. Həmin o paranın parasını da iki yerə bölə bilirik, bölə. Qısası şu eyni bölə gəlir, axırda elə bir nöqtəyə çatırıq ki, daha onu bölə bilmirik. O qədər balicə bir şeydir ki, onu daha bölə bilməyəcəyimiz. Baxın, Demokrit deyirdi ki, o şey atomdur. Sadəcə bir yanlış bir təsəvvür var idi də. Məsəl üçün çobuq dildə deyimdə nə deyir ki, pomidor atomlarından ibarətdir. Məsəl üçün deyim, kələm atomlarından ibarətdir. Yəni hər bir cismin öz atomu var deyir, amma müasir dövrdə dedi ki, yox, belə şey yoxdur. Dedi. Bəs nə var? İnşallah ona gələcəyini öyrənəcəyik. Dəyərlər, deməli müasir təsəvvür, amma bir də Demokrit bilmirdi atom hansı formadadır. Sonra John Dalton adlı bir, deməli atom terminini elmə gətirən Demokrit oldu. Demokrit. Nə dedi? Dedi ki, atom deyə bir şeylər var maddənin içərisində və bu atom sözünün mənası da bölünməz deməkdir. Maddə kiçik bölünməzlərdən ibarətdir. Belə deyirdi rəhmətli Demokrit. Bu bizim Demokrit. Deməli, ondan sonra John Dalton. Dalton nə dedi? Dalton dedi ki, tamam, dedi Demokrit. Çox mükəmməl fikirlər söyledi. Bəli, maddə kiçik hissəciklərdən ibarətdir dedi. Və bu kiçik hissəciklər kürə kimi şeydir. Bu dedi kürələrdir. Deyirdi bu şəkildə. İçi dolu belə bir kürələrdir. Tamam. John Dalton'dan sonra Thomson adlı bir başka bir alim. Thomson. Thomson ne dedi? Dedi ki, tamam da John Dalton düz deyir, deyir ki, o küreler var. Ama o küreler işte içi dolu, yani sade bir şey değil. O küreler, bakın böyle bir şeydi. Deyirdi ki, bu küreler özü müsbət bir şeydi. Bu küreler. Ve ara sıra bu kürelerin içerisinde mənfi yüklər məskən salıbdır, yer salıbdır özləri üçün. Buna yuxarıdan baxanda bu sanki qabın içərisində puding doldurulub və gavallara qırıb onun içərisində batırıblar. Və buna görə də bu modelə bəzən gavalı pudingi deyirlər və yaxud da bu modelə bəzən kişmişli bulka modeli deyirlər. Sanki bulkadır, içərisində kişmişlər salmışlar hər yerdə. Belə bir şeylər deyirlər müxtəlif modellər. Bu arada yəni dünyanın dediyi bir şeydir, yəni mən özümüzün yani zarafatla dediğimiz şey demirəm. Sonra dahası başka bir alim Rutherford. Rutherford. Bu ne dedi? Bu dedi ki, tamam dedi. Thomson əla fikir söylədi ama müsbət mənfi yüklər o kadar karışık değil. Dedi, nəsə müsbət yüklər cəmləşibdi mərkəz hissədə və bir de mənfi yüklər də kənar hissələrdədir. Kənar hissələrdə mənfi yüklər var. Sonra da müəyyən olundu ki, deməli, Bohr modeli var, sonra Schrödinger var, bir çox modellər var müasir dövrdə. Biz orta məktəbdə Rutherford modeli ilə yekunlaşdırıq. Sonra da müəyyən olundu ki, həmin o mənfi yüklərdə heç dinc dayanmır orada belə hərəkət eləyir. Yəni, əslində Rutherford modelinin çox müsbət tərəfləri var da, və eyni zamanda cavab verə bilmədiyi bir çox suallar da var idi. Yəni, mənfi müsbət yüklər tamam da, mənfi müsbət yüklər var. Onlar niyə bir-birinin üstünə düşüb, bir-birini cəzb edib, tamam yoxa çıxmır. Məsələn, bir çox şeylər var, dəyər şərtlər. Və atom, o elektronlar, mənfi yüklər necə hərəkət edirlər onu və ətrafında? Onlara da tam-tamına açıqlama verə bilmirdi. Neysə, bu model nəyə bənzir, dəyər şərtlər? Bizim necə ki, günəş sistemimiz var da. Günəş sistemində necədir? Deyək ki, bu bizim günəş. Belə geçir, parıldır, ətrafa belə geçir, işıqlar saçır. Və planetlər də onun ətrafında belə hərəkət edirlər. Yəqin bilirsiniz ki, planetlər günəşin ətrafında bir tam dövrə vurduqda bir il əmələ gəlir. Eyni zamanda planetlər dinc durarmı? Yox. Planetlər öz oxu ətrafında da fırlanırlar. Planetlər öz oxu ətrafında fırlanda da bir sutka, bir gün əmələ gəlir. Baxın, elektronlar da təqribən buna oxşar hərəkət edir. Həm nüvənin ətrafına fırlanırlar belə. Həm də ki, öz oxu ətraflarına fırlanırlar. Bu modellər sanki Rabbim günəş sisteminin balizi bir modelini atomda yaratmış.
Ve bu modelə buna göre planetar model deyirlər. Tam tamına planetar model bizim təsvir elədiyimiz kimi belə sadədirmi? Yox, inşallah onu az sonra öyrənəcəyik Allah'ın izniyle. Hələ ki, deməli, atomun bu bizim üçün planetar modeli bu şəkildə. Bizə bu şəkildə öyrənmək belə deyildi, sərf edir, çünki daha rahatdır, anlaşılandır. Bu belə, planetar modeldə bu şəkildə. İndi biz uşaqlar, sonraki kəşflər göstərdi ki, atom bu qədər bəsit deyil. Bu qədər bəsit deyil, atomun özü də ayrı-ayrı hissələrdən ibarətdir. Qısası bizim gəldiyimiz son qənaəti deyirəm sizə. Atom nədən ibarətdir? Atom ibarətdir. Mərkəzdə olan bu şey, yəni bunun adı nüvvədir dəyərlilər. Və bir də kənarda olan bu mənfi şey ki var, bunun da adı elektrondur. Elektron. Deməli, atom ibarət oldu nüvvədən və bir də elektrondan. Çoxlu sayda elektronlardan. İlkin məlumat budur. Sorun gördülər ki, qardaş, bu belə də deyil. Nüvənin özündə proton və neytron adlı hissəciklər də varmış. Yəni, nüvə biraz da mürəkkəbilmiş. Onda işimiz biraz da çoxaldı. Deməli, nüvənin özündə ibarət imiş proton və neytronla. Proton və neytronla. Hələ ki, öyrəndiyimiz nə oldu? Atom ibarətdir. Nüvə və ətrafında hərəkət edən elektronlardan. Nüvə nədən ibarətdir? Proton və neytrondan ibarətdir. Bu arada uşaqlar testlərdə qabağımıza çıxacaq. Bizdən çox sual soruşulur. Məsəl üçün deyirəm, azotun nüvəsi nədən ibarətdir? Amma biz ayrıca azotun nüvəsi nədən ibarətdir keçməmişik, tamam da. Amma dəyərlər, biz bilirik ki, bütün nüvələr proton və neytrondan ibarətdir. Azotun nüvəsi proton neytrondan ibarətdir. Florun nüvəsi proton neytrondan, oksijen nüvəsi proton neytrondan ibarətdir. Qısası bütün nüvələr proton və neytrondan ibarətdir. Bitdi. Keçək dəyər şəkillər, biraz da bu məsələni biraz da yaxından incəliyik. Baxın, nə öyrəndik? Öyrəndik ki, mərkəzdə nüvə adlı bir şey var idi. Mən bir balaca böyük çəkirəm dəyər şəkillər. Mərkəzdə nüvə adlı bir şey var. Və onun ətrafında da hərəkət edən elektronlar var. Bağışlıq dəyər şəkillər, çox mən iyrənc şəkildə çəkirəm. Rəssamlıq qabiliyyətim çox bərbad bir şəkildədir. Deməli, baxın, bunlar oldu elektronlar, hansı yükləri mənfidir. Nüvənin özünün içərisində də, dəyər şəkillər, proton və neytron deyə bir şeylər var idi. Baxın, protonlar bulardı. Bir də var neytronlar. Neytronlar sadəcə içərisində heç bir şey yoxdur. Deməli, bu ümumilikdə atomdur. Və bu gördüyünüz mənfi şeylər bir daha xatırladım ki, bunlar elektronlardır. Mən Y deyə sadəcə yazıram. Baxın, 2 dənə elektronumuz burada təsvir olunubdur. Bu gördüyünüz müsbət şeylər ki var. Baxın, bunlar. Bunların adlarına biz deyəcəyik protonlar, P hərfi ilə işarə edirəm. Bu gördüyünüz mat-mat baxan bu şeylər ki var. Bunlara da deyəcəyik neytron, N hərfi ilə işarə edirəm. Bu hissəciklərin yük və kütləsi barəsində bir balaca məlumat verim. Deməli, işarələr nə yazar? P, N və Y. Birinci, bunların yüklərinə gələk. Dəyər şəkillər, proton, bir dənə protonun yaratdığı yük müsbət 1-dir. Bir dənə neytronun yaratdığı yük 0-dır. Bir dənə elektronun yaratdığı yük mənfi 1-dir. Dəyərlər, baxın, neytron neytraldır. Yəni, onun yükü falan olmaz. Yükü 0-dır. Onda belə çıxır ki, bax, nüvə, bir müsbət, bir də neytral şeydən ibarətdir. Onda belə çıxın, nüvə ümumilikdə müsbətdir. Çünki müsbətdən və sıfırdan ibarət olan bir şey müsbət olar. Nüvənin yükü ona görə müsbət qəbul olunub və onun ətrafında hərəkət edən elektronların yükləri də mənfidir. Əgər atomdursa, yəni ion falan deyilsə, hər zaman atomda protonun sayı elektron sayına bərabər olacaq. Yəni ümumilikdə bir neytrallıq var. Atomun özündə bir neytrallıq var. Proton sayları nə qədərdirsə, elektron sayları da o qədərdir. Buna görə də bu yüklər bir-birini kompensasiya edir. Bu şəkildə atom elektroneytral hissəcidir. Gəlin də atomun, deməli atomda hansı hissəcilər gördük? Atomda gördük ki, nələr varmış? Proton varmış, nələr varmış? Neytron varmış, nələr varmış? Elektron varmış. Bu hissəcilər gördük ki, protonla da neytronun ikisi cəm olur nüvədə. Belə, gələk bu hissəcilərin kütlələrinə də bir baxaq. Kütləyirəm.
Bir dənə protonun kütləsi təqribən hidrogenin kütləsinə bərabərdir. Biz buna 1 deyəcəyik. 1 nədir dəyərsə? Qram, kilogram deyirlər. 1 AKV-dir. Deməli nisbatın kütləsi mövzusunda buna toxunmuşuq. Bir dənə neytronun kütləsi də təqribən 1-dir. Əslində neytron kütləsi proton kütləsindən çox cüzi də olsa böyükdür, amma təqribən bir-birinə yaxındır, bərabər deyirlər. Aha, elektronun kütləsi 0-dır. Bunu şahidlərə deyən kimi şahidlər beyinləri yanır. Ay müəllim, bir şeyin də ağırlığı 0 olar mı? Olar. Olar. 0 deyil. Sadəcə o qədər balaca kütlədir ki, biz bunu nəzərə almırıq. Mən şahidlərə hər zaman deyirəm, təsəvvür edin deyək ki, bir boksçu var deyək məsəl üçün. 90 kiloqramda döyüşə çıxacaq. Çıxır o tərəzinin üstünə. Tərəzdə baxırlar ki, 90 kiloqram. Düşəndə deyir ki, 40-ın da verir ki, yox, tərəzi düz çəkməyib. Niyə? Mən tərəziyə çıxanda mənim üstümdə bir dənə ağca qanadı oturmuşdu. Yəni, o boyda 90 kiloqramda ağca qanadın kütləsini nəzərə alırlar mı? Yox. Bu şey deyəni, o qədər balaca kütləsi nəzərə almırlar. Elektron da kütləsi elədi. Elektron kütləsi o qədər balacadır ki, onu ümumi kütlədə nəzərə almırlar. Ona görə onu deyirlər, təqribən sıfırdır. Təsəvvür edin, bir dənə elektron kütləsi, bir dənə proton kütləsindən 1836 dəfə balacadır. Görün, nə deməkdir də? Ona görə onu deyirlər, bu sıfırdır, bu nəzərə almayaq, deyirlər bu şəkildə. İndi baxın, buradan yola çıxsaq, deməli atomun kütləsi, protonun kütləsi, neytronun kütləsi və elektronun kütləsinə bərabər olmalıydı. Amma elektron kütləsi sıfırdır. O yüzden bunu buradan açsaq, belə çıxır ki, atomun kütləsi elə nüvənin kütləsinə bərabər imiş. Mən burada böyük çəkmişəm, uşaqlar, əslində nüvə çox atomda çox balaca bir yeri tutur. Bak, bələcə bir yeri tutur. Yəni, düşünün, nüvənin diametri, atomun diametri, yəni 50-100 min dəfə balacadır. 50-100 min dəfə balacadır nüvənin diametri. Elə ki, böyük bir şeydir atom. Məsəl üçün, atom böyüksə, böyük bir şey olsa, nüvə onun içində nöqtə kimi bir şey olacaq. Amma atomun kütləsinin böyük bir qismi məhz nüvədə yerləşir. Yəni, elektron kütləsini sıfır qəbul edilir. Böyük bir qismi kütləsi məhz nüvədə yerləşir. Belə çıxır ki, onda atomun daha böyük hissəsində boşluqlar təşkil edir. Yəni, elektronla proton arasındakı o boşluqlar təşkil edir. Aslında tam boşluq demək olmaz. Yəni, müasir təsəvvürləri elektronsuda yaxınlaşır, uzaqlaşır, belə şeylər eləyir də. Nəysə. Qısası, atomun kütləsi nüvənin kütləsinə bərabərdir. Və atomun kütləsi təqribən deyirəm, adə yaşayırlar. Atomun kütləsi onda bərabər olacaq. Proton üstə gələm neytron. Daha elektron deməyəcəyik. Biz indi ion deyə bir şeylərlə tanış olacaq inşallah ki. Görə bir ion deyə bir şeylər nə imiş? Deməli, atom özündən elektron verdikdə və yaxud da elektron aldıqda ion deyə bir şeyə çevriləcək. Yəni, nə demək istəyirəm? Atom, üstünə gələrəm elektron və yaxud da atom, çıxılsın elektron, alınacaq ion. Atom özünə elektron birləşdirəndə də, atom özünə elektron verdikdə də ion əmələ gələcək. Yəni, bizim orta məktəb materiallarına görə atom özündən proton və neytron verə bilməyəcək. Yəni, məsələlərdə də görəndə, aşağıda nəyin sayı dəyişir, proton sayı dəyişirmi? Yox. Elektron sayı dəyişirmi? Yox. Nə sayı dəyişəcək? Daha doğrusu proton, neytron dəyişmir. Elektron sayı dəyişəcək. Atom kütləsi də dəyişməyəcək. Yəni, elektron kütləsi sıfır olan bir şey dəyişirsə, orada atom kütləsi də dəyişməyəcək. Deməli, atom kütləsi dəyişməyəcək, proton sayı dəyişməyəcək və neytron sayı dəyişməyəcək elektron alış-verişi prosesində. Sadəcə elektron sayı dəyişəcək. Bu belə. Dəyər şəhərlər, elektronla mən hər zaman şahidlər edirəm, elektronu bir günah kimi baxın. Bir günah kimi baxın, dəyərlər. Yəni, atom, deməli, özünə elektron birləşdirərsə, yəni günah qazanarsa, çobud dildə deyim, nə əmələ gələcək? Əmələ gələcək mənfi ion. Adəm övladı, günah qazanlıqda mənfi insan olurmu? Olur. Bu da oldu mənfi ion. Baxın, elektron aldı dedi yaxı. Onda elektron sayı artmış olacaq. Belə çıxır ki, mənfi ionlarda proton sayından elektron sayı daha artıq olur. Yəni, atom elektron aldıqda elektron sayı təbii ki, artmış olar. Biz mənfi iona deyəcəyik anion. Anion. Sorun dahası, atom özündən elektron verirsə, bu zaman əmələ gələn ion olacaq müsbət ion. Yəni, insan günahından tövbə etdiyidə nə olur? Müsbət insan olur. Belə deyək, günahlarından falanından arınır, olur müsbət insan. Müsbət ion oldu. Baxın, elektron verir deyirik. Yəni, elektron sayı azalır da. Onda belə çıxır ki,
proton sayı elektron sayından daha çoxdur. Və bu iona biz deyəcəyik kation. Kation dəyişəklər. Bunu qarışdırmamaq üçün. Baxın, müsbət ionun müsbətindəki bu işarə, kationun tersindəki bu işarə bir-birinə çox bənziyir. Buradan yadımızda qalsın. Müsbət ion neymiş? Müsbət ion kation imiş. Müsbət ion necə əmələ gəldi? Günahdan tövbə etdikdə, yəni elektron verdikdə. Əgər elektron verilirsə, tabii ki, sayı azalar. Elektron sayı az olar, proton sayı isə çox olar. Proton almadı ya. Əvvəl bunlar bir-birinə bərabər idi. Sadəcə elektron verdiyinə görə elektron sayı azaldı. Proton sayısı sabit qaldı. Onlar proton sayı elektron sayından artıq olmuş oldu dolayısıyla. Buna aid bizə deməli hansı tipli suallar gələ bilər dəyişəklər. Buna aid bizə cədvəllər falanlar verə bilər ki, cədvəldə proton sayı elektron sayı veriləcək. Baxın, əgər görsəniz, proton sayı elektron sayına bərabərdir, bu atom olacaq. Yox, proton sayı daha çoxdur, bu olacaq kation. Elektron sayı daha çoxdur, bu olacaq anion. Bu şəkildə inşallah gələcəyinə testlərdə buna diqqət eləyərsiniz.